Quranda məhsəb yoxdur. Qurandan kənar hökm axtaranlar İslam dinini bir çox hissələrə bölüb, ayrı-ayrı məhsəblər adı altında bir-biri ilə ziddiyyət təşkil edən müxtəlif dinlər meydana gətirmişlər. Hər məhsəb öz seçdiyi hədisləri əsas qəbul etmişdir. Bəs hədisləri öndərlik edən uydurma hədislərin İslamda dəyəri varmı? Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdən nəql edildiyi iddia edilən sözlər, Peyğəmbərimizin şəhadətindən bir neçə əsr sonra qələmə alınmışdır. Kutub-i Sittəni yazanlardan Buxari Hicri 256-cı ildə, Müslim 261-ci ildə, Tirmizi 279-cu ildə, Əbu Davud 275-ci ildə, Nəsai 303-cü ildə, İbn-i Macə 273-cü ildə vəfat etmişdir. Bundan başqa, Qulani Hicri 329-cu ildə, Babuvay 381-ci ildə, Cəfər Muhammed Tusi 411-ci ildə, Əl-Mürtaza 436-cı ildə vəfat etmişdir. Tarixi qaynaqlardan və bizə çatan hədislərdən Peyğəmbərimizə və 4 xəlifə dövrünə aid heç bir yazılı hədisin olmadığı məlumdur. Xəlifə Hişam Əz-Zöhri hədislərini ilk toplayan şəxs kimi qəbul edilir. Bu da Peyğəmbərimizin şəhadətindən 2-3 əsr sonraya təvafüq edir. Qurandakı İslam'a uyğun gəlməyən və bir-birinə zidd olan hədislərin qaynaq əmələ gətirdiyi məhsəblər müsəlman dünyasında ayrılıq və təəssüb meydana gətirmişdir. Bir-birindən fərqli və hətta ziddiyyətli yüz minlərlə hədisin mövcudluğu və səhih sayılması bir çox hədisçilər arasında da müxalifətə səbəb olmuşdur. Bu uydurma hədislərə görə bir məhsəbdə halal sayılan bir başqa məhsəbə görə haram sayılmışdır, yaxud da əksinə olmuşdur. Məhsəblərdəki ixtilaflara bir neçə nümunə gətirək. Saqqalı qırxmaq Hənəfi, Maliki, Həmbəli məhsəblərində haram, Şəfi məhsəbində isə halaldır. Şiyə məhsəbinə görə isə məkruhdur. Qan Hənəfi məhsəbində dəstəmazı pozur, digərlərində isə pozmur. Bundan başqa dəstəmazı pozan şeylərin sayı Şiyə məhsəbində 7, Hənəfi məhsəbində 12, Maliki məhsəbində 3, Şəfi məhsəbində 5, Həmbəli məhsəbində isə 8-dir. Qadınlara əl uzadıb görüşmək Şiyə, Hənəfi, Şəfi məhsəbinə görə haram, digərlərinə görə isə halaldır. At əti, Maliki və Şiyə məhsəblərinə görə haram, digərlərinə görə isə halaldır. Həmçinin qarğa əti Maliki və Şafi məhsəblərinə görə halal, digərlərinə görə isə haramdır. Bunlar sadəcə bir neçə nümunədir. Məhsəblər demək olar ki, insan həyatına aid hər şeydə ixtilaflı hökmlər çıxarmışlar. Hər məhsəbin nümayəndələri öncə həmin məhsəblərə düşünərək deyil, ümumiyyətlə təqlid və vərəsəliklə girir, sonra məhsəbə və imamlarının sözünə möhkəm sarılırlar. Beləliklə, digər məhsəblərin nümayəndələrinə düşmənlik edirlər. Məhsəblər bir din kimi qəbul edilir. Allah adına yalan uydurmağın bir yolu da məhsəbləri din halına gətirməkdir. İslam dininin tək qaynağı olan Quran ümumiyyətlə məhsəbi qadağan edir. İstər müsəlmanlara, istərsə də digər insanlara xoş münasibətə əmr edir. Qovulmuş şeytandan Allaha sığınıram. Dinlərini parçalayıb firqə-firqə olanlarla sənin heç bir əlaqən yoxdur. Onların işi Allaha aiddir. Sonra Allah onlara etdikləri əməllər barəsində xəbər verəcəkdir. Hamınız Allahın ipindən möhkəm yapışın və parçalanmayın. Özlərinə aydın dəlillər gəldikdən sonra firqələrə ayrılıb ixtilaf edənlər kimi olmayın. Onları böyük bir əzab gözləyir. Müsəlmanlar öz aralarında ayrılığa düşməz və düşməməlidir. Hər kəs dünyada bu ayrılığın fəsadlarını artıq görür. Nəticədə dinimizin qaynağı rəy, qiyas, içtihad, fətva və uydurma hədislər deyil, Qurandır. Quranda müsəlmanların birləşəcəyi tək yol, tək ağıl var. Dinə dair sualların tək cavabını və anlaşılmazlıqların tək həllini bizə Quran verir. Hökm Allahındır.